Əziz və dəyərli Kanal 13 izləyiciləri, hər birinizi efirimizdən salamlayırıq. Bugünkü qonağımız Ümid Partiyasının sədri İqbal Ağazadədir. İqbal bey, xoş gördük sizi. Xoş gördük. Biz bu günləri İqbal bey ilə birlikdə 1 sentyabrda baş tutan parlament seçkiləri ilə bağlı maraqlı bir müzakirə aparacağıq. İqbal bey, ilk sualı sizə belə ünvanlamaq istəyərdim. Partiya sədri kimi bu seçkilərdə neyi müşahidə etdiniz? Mən əvvəla müşahidəçi deyildim. Siyasi partiya rəhbəri idim və siyasi partiya kimi də seçkilərdə iştirak etmişik. Ona görə də o sualınız müşahidəçilər dəyərləndirsə daha doğru olar, amma siyasi partiyanın da öz dəyərləndirməsi var. Siyasi partiyanın da bu seçkilərə münasibəti müşahidəçilərin münasibətindən fərqlidir. Müşahidəçilər adətən gördükləri faktları şərh edirlər və gördükləri faktlar üzərindən danışırlar. Siyasətçilər isə, siyasi partiya isə ümumiyyətlə seçkiyə münasibəti fərqli yerdən təhlil etməyi bacarmalıdır və yaxud da edirlər. Biz seçkiyi, seçki öncəsi mühit, seçkiyə qədər ki, insanların yanaşması, seçkiyə vətəndaşların ümumiyyətlə bir seçki institutu kimi baxışları və s. bütün bunlar bizim üçün önəmlidir və biz məsələlərə biraz da geniş aspektdən baxırıq. Bizim üçün seçki günü bir prosedurdur sadəcə. Seçki günündə prosedur pozuntuları ilə bağlı nə qədər desəniz, müşahidəçilər də danışıblar, iştirakçılar da deyiblər. Amma deyilməyən tərəflər var ki, bunu da siyasi institutlar daha çox təhlil etməlidir. Bu da vətəndaşların və hakimiyyətin, siyasi institutların seçkiyə hazır olmamalardır. Azərbaycan hakimiyyəti seçkilərin demokratik keçirilməsində maraqlı görünməyən tərəfdirsə, vətəndaşlar da seçkilərdə iştirak etməyən tərəfdir. Və ya nəticəsizlik sindromu uzun illərin, seçki nəticələrinin saxtlaşdırılması və yaxud da fərqli baxışlar ki, biz onu partiya olaraq çox təhlil etmişik və bunun üçün böyük bir vaxt lazımdır bütün bunların hamısını təhlil eləməyə. Biz hələlik demokratik seçkilər keçirilməsinə bütövlükdə cəmiyyət olaraq hazır deyilik. 1 sentyabr seçkilərinə münasibətim bundan fərqli deyil. Sizcə insanlar seçkiyə getməyərək bir növ seçkiləri baykot mu etdi? Hər adını bir cürə qoya bilər. Biri baykot qoya bilər, biri deyə bilər ki, mənası yox idi, laqeyd idi. Biri deyə bilər ki, ümumiyyətlə hakimiyyətdən məmnundurlar. Biri deyər ki, hakimiyyəti qəbul etmirlər və ona görə seçkiyə getmirlər. Hərə bir yerdən təhlil edə bilər, amma nəticə birdir. Vətəndaşlar seçkiyə münasibətlərini hələ formalaşdırmayıblar. Bu da onu deməyə əsas verir ki, demokratikləşmə prosesi iştirakçılıqla əldə olunursa, vətəndaşların iştirakçılıq payı olduqca aşağıdır. İqbal bey, seçki günü 1 sentyabrda sizin partiyanın namizədləri hansı problemlərindən üzləşiblər dairələrdə? Bu barədə namizədlərlə danışsanız və onlardan soruşsanız daha doğrular, amma ənənəvi Azərbaycan seçkisindəki bütün problemlərin hamısı elə bizim namizədlərinin də üzləşdiyi problemlərdir. Qarşıdan bələdiyyə seçkiləri gəlir. Partiya olaraq seçkilərdə yenidən iştirak etməyi düşünürsünüz? Bələdiyyə seçkiləri, parlament seçkiləri, prezident seçkiləri siyasi institut üçün prioritet məsələlərdir və bütün seçkilərdə iştirak etməyi düşünürük. Necə, hansı əsaslarda iştirak edəcəyik, nə qədər namizədlə iştirak edəcəyik, bu artıq hadisələr başlayanda və yaxud da bələdiyyə seçkilərindən start veriləndə bilinəcək. Ona görə də əvvəlcədən onu deyə bilərəm ki, bələdiyyə seçkilərində iştirakla bağlı müsbət yanaşmamız var. Amma necə olacaq, hansı formada iştirak edəcəyik, onu da biz seçkilərə start veriləndə qərar verəcəyik. İqbal, sizcə yeni parlament yoxsa köhnə parlament üzvləri? Xalqın seçdiyi parlament. Azərbaycanda formalaşacaq yeni parlamentdən gözləntiniz nədir? Mən Azərbaycan parlamentindən bütövlükdə çox şey gözləmirəm. Çünki Azərbaycan parlamentinin fəaliyyət istiqamətləri və yaxud da fəaliyyəti cəmiyyət maraqları ilə üst-üstə düşmür. Cəmiyyət maraqlarını özündə ehtiva etmir. Standart olaraq gələn qanunlar qəbul olunur və yaxud da bir-iki fərqli çıxışlar olur. Bu isə parlament və ya parlament fəaliyyəti demək deyil. Parlament üçün fərqli fəaliyyət növləri lazımdır. Bunun üçün
proporsional seçki sistemi, siyasi institutların orada iştirakı, seçkilərin gerçək və demokratik keçirilməsi, xalqın səsi ilə orada əyləşən namizədlər və s. kimi kriteriyalar olmalıdır. Bütün bunlar olmadığı təqdirdə parlamentin cəmiyyətə verə biləcəyi böyük bir şey yoxdur. Parlament bugün sadəcə olaraq gələn qanunlara hə və ya yox deyəcək. İqbal Bey, bəzi siyasi partiyalar sentyabrın 1-də keçiriləcək seçkiləri boykot etdi. Sizcə boykot etməklə nəyə səmail olmaq olar? O da bir yoldur. Mən heç bir partiyanın fərdi qərarlarını tartışmaq niyyətində deyiləm. Hər bir partiyanın strukturları var və hər bir partiya seçkilərdə iştirak edib etməmək barədə qərarını özünün üzvlərinin, namizədlərinin və yaxud da aktivlərinin prosesə yanaşması ilə qiymətləndirib və qərar qəbul edirlər. Mənim nə ixtiyarım var ki, bir başqa partiyanın üzvlərinin, o partiyanın üzvü olmaya çıxardığı qərarları dartışım və yaxud da deyim ki, bu düzdür, səhvdir. Düzlüyün, səhvliyin onlar bilirlər və onlar da öz mənafilərinə uyğun qərar verirlər. Onların mənafilərinə boykot uyğun idi, elə qərar verirlər. Bizim mənafiyimizə boykot uyğun deyildi, biz seçkilərdə iştirak etdik. İqbal Bey, sizcə bugün ölkənin əsas problemi nədir? Bahalaşma mı, yoxsa insanların bir-birinə qarşı laqeyd olması mı, yoxsa məmur özbaşınalıq mı? Ölkənin problemlərini bir kateqoriya üzrə qruplaşdırmaq mümkün deyil. Ölkənin çox böyük problemləri var, həddən artıq problemləri var və ən böyük problemimiz insanların aqressiv olmasıdır və bu aqressiyanı doğuran minlərlə səbəb var ki, onun içərisində saydıqlarınızın hamısının özünün çəkisi var. Biz getdikcə aqressiv cəmiyyətə çevirilirik, qorxulu olan budur. Halkı təmsil edən məmurlardan, deputatlardan bəziləri əvvəlki deputatların övladlarıdır. Bəzi siyasətçilər deyir ki, ataları indi bir iş görməyibsə, bu demək deyil ki, övladları da yeni seçiləcək parlamentdə bir iş görməyəcək. Bəs siz nə düşünürsünüz? Sizcə insanlar ümumiləşdirməlidirmi? Yəni, atası bir iş görmədi, xalq üçün bir şey etmədi və övladı nə edəcək deyə mi düşünməli? Yoxsa ümumiləşdirməli? Hər şey pozitiv seçki hüququ, hər kəs pozitiv seçki hüququndan istifadə edə bilər və seçkilərə qatıla bilər. O cümlədən də dünən deputat olmuş və yaxud da prezident olmuş şəxslərin övladları seçkili orqanların hamısında pasiv seçki hüququndan istifadə edib seçkidə iştirak edə bilərlər. Lakin önəmli olan başqa bir şey. Önəmli olan və xalqı qıcıqlandıran, həm də insanların bu cür reaksiyasına səbəb olan ən ümumdə məsələ seçkilərin qeyri-demokratikliyi ilə və yaxud da seçkilərə indiyə qədər ki, yanaşmadan fərqli yanaşma qoymamaqla birgə həmin dairələrdən övladlarının verməsidir. Bu o deməkdir ki, dairə İrsən ötürülür. Bax, insanlar buna qıcıq olur. İnsanlar bunun etirazını edirlər. Yox, başqa dairələrdən vermiş olsaydılar, tutaq ki, heç kim hesab etmirəm ki, düşünərdi ki, niyə verib. Amma o dairələrdən verirlər, o dairələrdə də bəllidir ki, bağlılıq məsələsi olduqca aşağı idi, onsuz da o dairədən bir şey etməmişdilər. Bu yaxşı tendensiya deyil, bu xoş tendensiya deyil. Demokratik seçkilər olmuş olsaydı, mən əminəm ki, kimsə kimin namizədliyini verməsini və yaxud da kimin övladı, kimin həyat yoldaşı, kimin xanımı, kimin qohumu olmasının heç bir əhəmiyyəti olmazdı. Amerika Birləşmiş Ştatlarında da Bill Clintonın da xanımı seçkilərdə iştirak etdi, baba Bushun oğlu Bush da seçkilərdə iştirak etdi, amma orada niyə iştirak etdiyin sualına heç kim vermədi. Verməmənin nədəni demokratik seçkilərdir. Pozuntuları etdikləri zaman bunu biraz gizli edirdilər. Lakin biz bu ilki seçkilərdə gördük ki, açıq aydın şəkildə insanların gözü qarşısında edilər bu saxtakarlar. Sizcə bu bir növ xalqa bir mesaj mı verir? Yox, əvvəllər gizli etmirdilər, əvvəllər də belə edirdilər. Sadəcə əvvəllər nümayiş etdirmək və yaxud da sosial şəbəkə segmenti zəif idi deyə onu nümayiş etdirməyin imkanları yox idi. İndi nümayiş etdirmək çoxdur. Bizə də gəlir ki, sən demə əvvəlkindən daha çox edirlər. Yox, heç nə dəyişməyir. Sizcə Azərbaycanda demokratik seçkini yaratmaq üçün və xalqın seçkiyə qarşı imanını yüksəltmək üçün nə etmək lazımdır? İlk növbədə hamımızın demokratiya haqqında təsəvvürlərimiz dəyişməlidir. Həm siyasi institutların, həm vətəndaşların. Bu düşüncə və təfəkkür dəyişməsə, hakimiyyətlər istədiyi seçkini istədiyi formada həyata keçirəcəklər.
Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Əziz və dəyərli kanalın üç izləyiciləri, biz izlədiyinizə görə təşəkkür edirik. Yayını bəyənib paylaşmağı, kanal hesabına olmağı unutmayın.